Tahir Gözəl İnkişafa Təşəbbüs Təşkilatının dəvəti ilə məşhur Britaniyalı siyasətçi Commonwealth Təşkilatının baş katibi Baronessa Patricia Scotland Azərbaycana səfər edib. Məşhur Britaniyalı siyasətçi Commonwealth Təşkilatının baş katibi Baroness Patricia Scotland Tahir Gözəl İnkişafa Təşəbbüs Təşkilatının dəvəti ilə Azərbaycana səfər edib. Keçmiş Böyük Britaniya İmperiyasının ərazisinə daxil olan 56 ölkənin təmsil olunduğu təşkilata rəhbərlik edən xanım diplomat, ümumili lider Heydər Əliyev və görkəmli oftalmoloq akademik Zərifə Əliyevanın məzarını ziyarət edib. Daha sonra media nümayəndələri ilə görüş keçirilib. Jurnalistləri salamlayan Tahir Gözəl onlara Tahir Gözəl İnkişafa Təşəbbüs Təşkilatının məqsədləri barədə məlumat verib. Tahir Gözəl İnkişafa Dəstək Fondu olaraq ölkəmin dünya için ne kadar ehemmiyetli bir ülke olduğunu COP29 orta koridor kimi stratejik ehemmiyeti olan meseleleri dünyaya tanıttırmak maksadıyla kurulmuştu. Jurnalistlerin suallarını cevaplayan qonaq bu ilin en aktual meselesi olan COP29'un büyük ehemmiyet kəsb etdiyini bildirib. About COP29 which will take place COP29 olduqca vacib tədbirdir, həm də təkcə Azərbaycan üçün deyil, bütün dünya üçün. Bu il biz iqlim dəyişikliyi probleminin aradan qaldırılması üçün maddi qaynaqları müəyyən etməliyik. Artıq ciddi əməli addımlar zamanıdır. Bugün iqlim dəyişikliyi hər kəs üçün əsas təhlükədir. Sonda Azərbaycanda olduğundan məmnunluğunu ifadə edən qonaq, təmsil etdiyi təşkilatın bütün dünyaya sülh və dostluq arzuladığını, iqlim böhranının da öhdəsindən gəlinəcəyini inandığını bildirib.